Və xoş gördük dəyərli izləyicilər. Az öncə qeyd etdiyimiz kimi Bakı-Şəhər Sabunçu rayonu Bakıxanov qəsəbəsi Aşıq Alı küçəsi 14 ünvanında kütləvi şəkildə vətəndaşlar onlara məxsus olan 72 ailə ümumilikdə olmaqla bax bu dəmir hasara alınmış yerdə qanunlarla pozuntusu və hüquq pozuntu hallarını bizlərə bildirdilər. Məsələ ilə bağlı daha bir ilginc fakt dolu bir məqamı nəzərə çatdıraq. Sabunçu rayon icra hakimiyyətinin başçısı cənab Adil Vəliyevin ünvanına şirkət rəhbəri görün nə deyir saymazlıqdan gələrək. Görün nə bildirir. Açıca, şirkət rəhbəri Endur Mustafayev. Kimdir? Məsələn, İcra hakimiyyəti kimdir? Gəl burada məsələn. Kimdir? Bəli. Cənab Adil Vəliyev. Eşitdiniz, icra hakimiyyəti kimdir gəlib burada nəsə? Necə yəni? Rayonun başçısıdır icra hakimiyyəti. Bu nə anlamı verir? Şirkət rəhbəri nəyinə arxayındır? Nəyə arxayındır ki, buna bu səlahiyyəti kim verib ki, icra hakimiyyəti cənab prezidentin xüsusi fərmanla, sərəncamı ilə təyin olunmuş bir səlahiyyətli şəxsə bu fikirləri bildirməklə hələ çoxlu sayda kütləvi narazılıq yaradırlar, özü də seçki ərəfəsində. Mövzuya qayıdacağıq, bizimlə qalın. Sözü gedən şirkət Memarlığın Şəhərciyi 2021, Memarlıq Şəhərciyi 2021 şirkətinin rəhbərliyinin həqiqətən də bu fikirləri səsləndirməsi, indi buna aidiyyatı qurumlar özü müzakirəsini edəcək, biz buna inanırıq ki, hüquqi qiymət veriləcəkdir. Vətəndaşları bir daha dinləyək, buyurun əlavə edəcəkləriniz. Əlavə edəcəklərimiz bu bəyək sizin sözünün qüvvəti prezidentin səlahiyyətli şəxsidir, prezidentin etibarlı şəxsidir. Əhaliyyət xidmət naminə təyin elədi, onun etibarlı səlahiyyətli şəxsidir. Belə bir səlahiyyətli şəxsi o qədər saymamazlığa elirsə, o qədər saymamazlığa edirsə, bu cəmaatın problemlər necə? Bu artıq özü də bəzən çıxışlarına şifahi şəkildə deyir ki, deyir, hər yana pul verib udacam, hər yana mən puluyam, Azərbaycan verir. Əlavə, ümumiyyətlə, cəmaatla şifahi danışıqlarda da, o səs yazıyor da, amma ümumiyyətlə, əksər insanlarla danışıqlarda. Bu şəkildə deyir ki, burada mənim Bağdatda kör xəlifədir. Bu şəkildə gecə saatlarını az öncə bildirdiniz. Ondan əlavə bir fakt deyir. Biz Daşqın Həsən Əliyevin qəbulunda olmuşuq icra məmurunun yanında. O deyir ki, mən burada gəlib darvaza sökəsi deyiləm. Biz bunu göstərimcə qərardan axırda deyir ki, bu adam burada borçlama. O nə ixtiyarla burada o icra məmurdur. Belə bir ixtiyarla deyir ki, deyir burada Daşqın Səfər Əliyev bir halda ki, Azərbaycan adından çıxan qərardatda qeyd olunursa ki, Haşim Şəbinur Qədirova tərəfindən çıxan qərardatda qeyd olunursa ki, vətəndaş xeyrinə burada dəmir hasarlanma işləri ləğv edilsin. Niyə də siz bunu əməl etməyəsiniz və müvafiq icra hakimiyyətinin təsərrüfat şöbəsindən hər hansı bir personal olan fəhlə heyəti ilə siz burada niyə də bunu sökməyəsiniz? Axı, bas onda məhkəmə qərarı kimdən ötürü verilir? Kimdən ötürü verilir? İcrasını siz həyata keçirməlisiniz. Dövlət sizə əmək haqqı verir. Siz həyata keçirməlisiniz bu icranı. Necə yəni biz gəlib sökənik? Siz vəzifə təlimatınızı, vəzifə səlahiyyətinizi bilmirsiniz. Belə çıxır ki onda. Bu bərədə biz daha sonra başqa deyəcəyiniz nə var? Bax, axşam saatlarında sizə. Ümumiyyətlə, indi evləriniz sökülüb də sizin, ha? Birinci deyəcəyim dedim, bayaqla dedim. Gənc cəmaatı adam yerinə qoymadılar. Gəldilər gecə yarı. Fukalar tökdülər ora. Harada da bir ay, iki ay çəkdilər. Tappa durub. Özü hamısı da saat. Texnikaları işləyir. Texnikanı gecə. Saat 11-ə sonra. Nəhəm, ikiyə qədər, birə qədər, birə. Bu xəstəsi var. Zadvar, mənim elə özüm də xəstəyəm. Ondan sonra biz başladı bir adamla danışmaq. Mən də danışdırdı. Mən razılaşmam. Dedim, mən nə deyirim, olmalıdır. Yəni, bir tavan altında olan şey. Koridordur, kuhnudur. Deyil, mən nə deyirim, olmalıdır. Bunların dediyi de bir Elnur Mustafayev. Elnur Mustafayev. Yani yaxşıdır. Məhkəmə qərarında göstərilən olmur, ancaq hansısa bir şirkət rəhbərinin dediyi olmalıdır. Bu nədir? Nə anlamıdır? Bu zabor çəkiləndə biz Elnur Mustafayev dedi ki, burada yol qoymalıdır. Cənab başçının göstərişidir. 25-30 metr. Bizə məlumat verdi ki, mən cənab başçının dediyini eşitməmişim. Yəni, qardaş, biz buradan səslənirik. Bax, bu şirkət rəhbərinin Azərbaycan Respublikasının adından çıxan qərara
qarşı etnasızlıq, hörmətsizlik edib əməl etməyən şəxslər ki var, icra məmuru və şirkət rəhbəri. Bunu saymayıb, bunu həyata keçirmirsə, biz buradan səslənirik cənab Fikrət Məmmədova, Ədliyyə Nazirinə. Nə üçün, bax bu cür saymazlıqlar nəyin üzərindən gəlir, nəyə arxayın olub, şirkət rəhbərliyi kimlə razılaşır, bax bu işləri həyata keçirirlər. Bizimlə qalan növbəti reportajlarda biz ağac ekoterroru ilə bağlı gecə saatlarında iri çalovlu ekskavator və digər texnikalarla burada ağacların necə çıxarılmasını sizlərə foto sübutlarla təqdim edəcəyik. Evet.